2026-cı il Hyundai Sonata Hybrid 2 motor. 3000 mil yürüyüşlə 12.000 dollar, 12.500 dollar start qiymətinə maşın auksyona çıxacaq. Maşının qabaq hissəsində heç bir zədə yoxdur. Lüksüz versiyadır maşın. Kör nöqtə, haçarsız daxil olma maşının. Arxa qapı və arxa krıloda belə bir zədəsi var. Dəmirçi malyer işinə ehtiyacı var. Ağ parça salon. Multirul, elektron pribor, CarPlay dəstəkləyən monitor mövcuddur. Sidenik isidilməsi var. Dam airbagla sidenik airbag atıb maşında. Buradan da maşının VIN kodunu paylaşıram.